Satlıda malqara uğurluğunda şübhəli bilinən qohumlar yaxalanıb. Satlı rayonu Dəllər kənd sakini Rəşad Əmraslanov polisə müraciət edərək birbaş irqulu nüzlü heyvanının uğurlandığını bildirib. Keçirilən əməliyyat tədbirləri nəticəsində uğurluqda şübhəli bilinən şəxslər Satlı rayon sakini Elsevən Həkimov, onun qardaşı Sahil Həkimov, yetkinlik yaşına çatmayan oğlu Əliyikə Həkimov və dayısı oğlu Elməddin Abdullayev polis tərəfindən saxlanılıb. İstintak zamanı müəyyən olub ki, qohumlar təkcə may və iyul aylarında 8 uğurluq hadisəsi törədiblər. Onlar əsasən Araz çayı boyunca örüş sahələrində nəzarətsiz qalan heyvanların uğurluğu ilə məşğul olublar. Qohumlar may ayında rayon sakinləri Abbasət Fətullayev, Azad Həsənov, Xambala Fətiyev, Dayana Talıbov, iyun ayında isə rayon sakinləri Ağa Mehdi Əzizov, Xambala Ağayev, Xambala Xambabayevə məxsus irqoyunuzlu heyvanları uğurluyublar. Saatlı rayonunun Qıraqlı kənd sakini Həkimov Elsevən Əliyiki oğlu, qardaşı Sahil, öz oğlu yetkinlik yaşına çatmamış Əliyikə və eləcə də qardaşı oğlu Elməddinlə qabaqcadan əlbir olaraq tamah niyyəti ilə uğurluq etmişlər. Belə ki, onlar bu ilin may ayından iyul ayının oyununa kimi Araz çayının sahilindən, yulğunluq bürümüş ərazilərdən, çay boyu yerləşən Nərman kənd və Dəllər kənd sakinlərinin mallarını uğurlamışlar. Onların barəsində tərəfimizdən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.1, 177.2.1, 177.2.2-ci maddələri ilə cinayət başlanmış, istintaq aparılır.